Hal-hazırda bu bel nahiyəsinə nevral blokada edirik. Adətən nevral blokada son zamanlarda Avropada, Amerikada çox istifadə olunan rehabilitasiya mərhələsində alternativ müalicələrdəndir. Azərbaycanda da hal-hazırda tətbiq edirik. Əksər hallarda bel nahiyəsində ağrıları olan pasiyentlərdə bel yırtığı, boyun yırtıqları, yəni radikulopatiya şikayəti olan bel protruziyaları, onurğa nahiyəsindəki bütün yırtıqlar, protruziyalar zamanı nevral terapiya mütləq bir şəkildə olunur. Birbaşa sinir sisteminə, vegetativ sinir sisteminə təsir edərək ağrıları aradan götürürük bir neçə seans sonrasında. Hal-hazırda bel nahiyəsində yırtıqlar var, lumbar spondilol şikayəti var pasiyentimizdə. Bel nahiyəsində bütün L4, L5, L5, S1 segmentləri üzərində blokadanı apardıq. Hal-hazırda həmin o sinirin innervasiya etdiyi, ayaqda da innervasiya etdiyi bir bölgədə nevral blokadanı edəcək. Pasiyentimizdə daha çox şikayət sol ayağına vurur ağrı. Bununla da bir neçə seans sonrasında ağrıları 80-90% aradan qaldırırıq.